Azərbaycanda 9 fevral 2020-ci ildə keçiriləcək növbədən kənar parlament seçkilərində iştirakla bağlı artıq bir sıra siyasi partiyalar qərarlarını veriblər. Yapın üzvü Milli Məclisin deputatı Elman Nəsirov Kanal 10-a bildirib ki, təmsil olunduğu partiya hər zaman müxalifətin bələdiyyə, parlament və prezident seçkilərində iştirakına maraqlıdır. Bu iqtidar partiyası olaraq onu qeyd edə bilərəm ki, Azərbaycan demokratik inkişaf yolunu seçmiş dövlətdir. Və bu nöqtəyi nəzərdən Azərbaycanda keçirilən həm bələdiyyə, həm parlament, həm də prezident seçkilərində hər zaman iqtidar maraqlı olub ki, müxtəlif siyasi partiyalar iştirak etsin, o cümlədən müxalif partiyalar. Bu nöqtəyi nəzərdən qarşıdan gələn 9 fevral tarixində keçiriləcək növbədən kənar parlament seçkilərində heç şübhəsiz ki, hakim Yeni Azərbaycan partiyası çox istərdi ki, yəni pluralizm pluralizmə bir daha əməl edilsin və bu nöqtəyi nəzərdən müxtəlif siyasi partiyalar iştirak etsin və azad rəqabət şəklində, sağlam rəqabət şəklində deməli bu seçkilər baş tutsun, şəffaf seçkilər, demokratik seçkilər, obyektiv seçkilər keçirilməsində Yeni Azərbaycan partiyası olduğu zaman aralıdır. Elman Nəsirov AXCP-nin növbədən kənar parlament seçkilərini boykot etməsinə də münasibət bildirib. O deyib ki, AXCP-nin sosial bazasının olmaması və xalqın etimadını qazana bilməyəcəyini bildikləri üçün seçkiləri boykot edirlər. Ən son məlumata görə, deməli, Xalq Cəbhəsi Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası bu seçkilərdən iştirakdan imtina edib. Və hesab edirəm ki, bu imtinanın səbəbləri də bəllidir. Səbəb onunla bağlıdır ki, deməli, Azərbaycan Xalq Cəbhəsi Partiyası onun fərqindədir ki, bu seçkilərdə xalqın etimadını qazanıb qalib gələ bilməyəcək. Nə iş qalib gələ bilməyəcək? Yəni, istədiyi minimal bir, deməli, səsləri toplaya bilməyəcək. Çünki xalqın etibarını qazana bilməyib, sosial baza yoxdur və keçirdiyi son mitingə cəhdlərdə də, bu piketlərə cəhdlərdə də, piketlərin özündə də biz bunu şahidi olduq və sosial bazası olmayan bir partiyanın seçkilərdə məğlub olacağı labüddür. Hesab edirəm ki, o məğlubiyyətin məğlubiyyət acısını yaşamamaq üçün Azərbaycan Xalq Cəbhəsi Partiyası bu seçkilərə qatılmır. Ondan qalan fikirlər ki, bu seçkiləri boykot edirik, seçkiləri hazırlıq prosesdən narazıdır, bizim şərtlərimiz var, o şərtləri yerinə yetirilməyəni biz seçkiyə qatılmayacaq və s. Bu kimi məsələlər bilirsiniz, rəhanədən başqa bir şey deyil. Çox dəqiq biz bunun fərqindəyik və çox dəqiq bilirik ki, əgər bu partiyanın istədiyi kimi sosial bazası olsaydı, istənilən şəraiti o seçkiyə gedərdi. Deputat Elman Nəsirov əminliklə bildirir ki, xalq növbəti dəfə yapın namizədlərinə səs verəcək. Eyni zamanda o, müxalifətdə sual ünvanlayıb, deyib ki, müxalifət yapın uğur qazanmasının səbəblərini araşdırsın. Yeni Azərbaycan partiyası ümumxalq partiyasıdır. Ulan da Heydər Əliyevin yaratdığı bir partiyadır və cəmiyyətdə olan çox böyük etimad var və bu partiya ölkəmizin afazi siyasi qüvvəsidir və bu nöqtəyi nəzərdə içərimizdə bizim öz içimizdə bir inan var, əminlik var ki, xalqımız növbəti dəfə bu növbədən kənar xalqımız növbəti dəfə deməli bu seçkilərdə məhz Yeni Azərbaycan partiyasının namizədlərinə səs verəcək, partiyamız yenidən seçkilərdən qalib kimi çıxacaq, buna biz tam inanırıq və bunun da köşündə dayanan fundamental bir səbəb var, çünki məhz bu partiyanın fəaliyyətini xalqımız görür və əmindir ki, xüsusilə gənclərimiz bu partiyaya çox böyük etimad bəsləyir və 750 minə yaxın üzvü olan partiyanın 40%-dən çoxunu gənclər təşkil edir. Və bu nöqtəyi nəzərdən bəli, onların söylədiyi kimi, Yeni Azərbaycan partiyası dünənin, bugünün və gələcəyin, yəni sabahın partiyasıdır. Və bu nöqtəyi nəzərdən hesab edirəm ki, bugün müxalif siyasi dairələr bu sualın üzərində baş sındırmalılar ki, niyə? Yeni Azərbaycan partiyasına bu qədər gənclərin axını var, niyə cəmiyyətdə bu partiyaya böyük etimad var, niyə bu partiyaya seçkilərdən qalib çıxır və eyni zamanda o sualın cavabını tapmalılar ki, niyə onlara, yəni bu Azərbaycan Xalq Cəbhəsi partiyasına, ümumiyyətlə bu seçkilər boykot yolunu seçən istənilən siyasi qurma Azərbaycanda etimad yoxdur, xalq dəstəklənmir, xalq müdafiə eləmir. Bax, hesab edirəm ki, bu sualın üzərində daha çox düşünmədilər, nəinki ancaq hakimiyyəti əsası ittiham etməklə məşğul olmaq. Hesab edirəm ki, müxalifət ən asandır, ən rahat yolu seçib. Yəni,
Yəni tənqid etməkdə hansı şey yoxdur. Amma ilk növbədə özünə tənqid hissi yaşamalı ki, niyə Azərbaycan xalqı müxalif siyasi qruplaşmalara yanında deyil, niyə onlara dəstək vermir? Hesabən ki, bu sualın düzgün cavabını tapsalar, onların müəyyən mənada siyasi gələcəyi ola bilər.